Ermənistan hərbçiləri Qazaxıstandakı vəziyyətdən öz eqoist məqsədləri üçün istifadə edirlər. Bu fikirləri Rusiyalı analitik Yevgeniy Mikhaylov paylaşıb. Belə ki, Qazaxıstanın Xəbər 24 telekanalı Ural şəhərində nəzarət buraxılış məntəqəsində erməni nömrəli avtomobillərin saxlanıldığını, sənişinlərinin silahlı olduğunu bildirib. Maşında göz yaşardıcı qaz və soyuq silahlar olub. Bundan başqa, yük yerindən 50 ədəd mobil telefon, 6 ədəd planşet, 23 dəst smart saat və xüsusi maqnit etiketləri olan bir çanta paltar aşkar edilib. Saxlananların sözlərinə görə onlar ixtişaş zamanı əşyalar, smartfonlar və digər avadanlıqlar oğurlayıblar. Bu, ilk növbədə bəzi şəxslərin ölkədə hökum sürən xaosdan sui-istifadə edərək quldurluqda iştirak etmək fikrinə düşdüyünü göstərir. Onlar hər yerdə, o cümlədən Rusiyada da fəaliyyətdə olan quldurlardır deyə Mikhaylov bildirib.